Salam Xatirə. Elçin, evlərin sudan təmizlənməsi istiqamətində hansı işlər görülür və dəyən ziyan müəyyən edilibmi? Xatirə, evlərin sulardan təmizlənməsi ilə bağlı onu deyə bilərəm ki, küçələr və həyətlər tam olaraq sulardan təmizlənsə də bəzi evlərin zirzəmləri hələ ki su ilə doludur. O ki qaldı dəyən zərərin ümumi məbləğinə, bununla bağlı gələn növbəti həftə dəqiq rəqəm göstəriləcəyi bildirilir. Biz bu sualı Gəncə şəhər icra hakimiyyəti başçısının şəhər təsərrüfatı üzrə müavini Mikayıl Zeynalova da ünvanladıq. Buyurun onun sinxron müsahibəsini dinləyək. Demək ki, bu evlərin vəziyyətlə bağlı həm bizim tərəfimizdən də Fövqəladə Hallar Nazirliyinin regional nümayəndəliyinin mütəxəssislər tərəfindən baxış keçirilmiş və mövcud vəziyyət qiymətləndirib aklaşdırılmışdır və bununla yanaşı Fövqəladə Hallar Nazirliyinə, Azərbaycan Baş Nazirinə və Prezident Administrasiyasına müraciət olunmuşdur və bundan sonra biz Fövqəladə Hallar Nazirliyinin mütəxəssisləri ilə birlikdə artıq komissiyanı biz gözləyirik, birgə baxış keçirilib bu evlərin vəziyyəti ilə bağlı onların rəyini alıb və bundan sonra artıq bunların müqəddəti barədə qərar olacaqdır. Elçin, ümumiyyətlə zərər dəymiş evlərin sayı nə qədərdir və bizim aldığımız məlumata görə evlərin sayı artıb, zərər dəymiş evlərin sayı artıb. Təmizləmə işləri, zirzəmlər təmizlənibmi? Vəziyyət necədir? Xatirə, bəli, düzgün vurguladınız. Evlərin sayında artım var. Əgər əvvəllər 20 ev zərər çəkən kimi göstərilirdisə də, hazırda onların sayı 34-də yüksəlibdir. Zirzəmilərdə, bəzi zirzəmilərdə su var və hazırda siz gördüyünüz kimi növbəti bir daşqının qarşısının alınması üçün Gəncə çayının yatağında xüsusi texnika işləyir. Onlar çayın yatağını dərinləşdirir. Eyni zamanda çayın məcrasını dəyişdirirlər. Bu yolla mütəxəssislər elə mütəxəssislərin fikrincə bu yolla onlar növbəti daşqının qarşısını ala biləcəklər. Amma ümumi olaraq Fövqəladə Hallar Nazirliyinin əməkdaşları, eyni zamanda Gəncə şəhər icra hakimiyyətinin əməkdaşlarının qeyd etdiyi kimi həyət evləri çökəkdə yerləşdiyi üçün hər an ora üçün təhlükə var. Təşəkkür edirəm Elçin.